Türkiye ve Azerbaycanla danışıqlar vasitəçi ölkə olmadan aparılmalıdır. Axaras haber verir ki, bu sözleri Ermənistanın keçmiş başnaziri Armen Darbinyan deyib. Her yerde belə bir fikir eşidirik ki, Ermənistan-Azerbaycan danışıqlarına vasitəçisiz getmək lazım deyil. Mən bu cür fikirleri ağırlı hesab edirəm. Düşmənlərimizle mübarizə aparmaq üçün arxamızda niyə Rus veya Amerikalıya ehtiyacımız olmalıdır? Yox, biz ayağa qalxıb onlara öz ləyaqətimizlə yanaşacağıq. Mən orada heç bir problem görmürəm deyə o bildirib. Darbinyan sözlərinə görə Ermənistan hazırda danışıqların çox çətin mərhələsindədir. Stat. Bu diplomatiyadır. Harda dayanmaq, nəyi saxlamaq, danışıqlar yolu ilə nə vermək və əvəzində nə almaq lazımdır. Təəssüf ki, biz belə bir vəziyyətlə üzləşmişik, amma bu halda da optimal həll yollarını axtarmaq və tapmaq olar. Addım atmaq, həll yollarını tapmaq lazımdır. Əks halda sabah daha pis ola bilər. Statın sonu.